Myanmarda buddistlərin zülmünə məruz qalan 73 min Arakanlı müsəlman Bangladeşə qaçıb. Arakanlılar üzləşdikləri dəhşətlər barədə danışıblar. Bangladeşə sığınan Arakanlılarla görüşən New York Times-ın müxbiri Faziyənin çirkli üzünü ortaya çıxarıb. 41 yaşlı Əbdürəhman Faziyəni bu cür xatırlayıb. Bizi bir yerə yığıb bambuq daxmasına həbs etdilər. Sonra daxmaya od vurdular. Qardaşım burada öldü. Bir malı əsgərlər onu yandırdı. Qohumlarımın cəsədlərini tarlada tapdıq. Üzərində güllə izləri və dərin kəsiklər vardı. 6 və 8 yaşlarındakı bacımın qızlarının əlləri kəsilmişdi. Eyni kənddən olan 27 yaşlı Sultan Əhməd isə ifadəsində bildirib ki, bəzi insanların başı kəsilmişdi. Çoxu doğranmışdı. Bunu görəndə evin arxasına qaçdıq.